Bəzi valideynlərin də haqqı yoxdur ki, övladlarına məsuliyyətsiz yanaşsınlar. Bu üzdən də az yaşlılar küçə həyatını seçsin. Amma təəssüf ki, belə valideynlər var və bəzi az yaşlılar da küçələrdə gecələməyə məcbur olur. Bir neçə gün öncə İç Xəbərdə 13 yaşlı uşaq haqqında xəbər vermişdik. O da günlərdir küçələrdə qalırmış. Ona görə də bu mövzuya daha qlobal miqyasda yanaşmağı qərara aldıq. Bəzi suallar da yarandı ki, bəs az yaşlı uşaqların evdən qaçma səbəbləri nədir? Onlar tapıldıqdan sonra valideynlərinin yanına qayıtmaqdan niyə imtina edirlər? Nərmin Adil qızının araşdırması. Bir neçə gün əvvəl evdən qaçaraq küçələrdə gecələyən 13 yaşlı Əbdürrəhman Dadaşovu şəhər sakinlərindən biri ailəsə gətirmişdi. Məqsəd uşağı ailəsindən qaytarmaq idi. Az yaşlı isə evdən qaçdığı kimi elə ailəsindən də qaçmağa cəhd göstərirdi. Səbəbini isə əməkdaşımıza belə izah elədi. Sığınacağa gedmək istəyirəm, evə yox. Nə səbəbi? Evdəkilərlə aram pisdir, sığınacağa gedmək istəyirəm. Bəli, yeniyetmə ailəsindən qayıtmaq istəmirdi. Ona görə ki, atası ilə anası ayrılıb, anası ikinci dəfə ailə qurub və ikinci atalığı da Əbdürrəhmanla yaxşı davranmır. Hər halda, balaca müsahibimiz belə demişdi. Uzun axtarışlardan sonra əməkdaşlarımız onun evini də anasını da tapdı və Əbdürrəhmanı anaya təhvil verdi. Araşdırma prosesində isə Əbdürrəhmanın böyük qardaşının da 2 gün əvvəl evdən qaçdığı məlum oldu. Buradan da gün kimi aydın olur ki, ailə problemlidir. Belə məqamda isə psixoloq Elnur Rüstəmov uşaqların evdən qaçma səbəbini valideynlərdə görür. Elnur Rüstəmov deyir ki, ailədə olan problem yeniyetməyə yansıdılmamalıdır. Ananın və ya atanın problemi həssas uşağa öz mənfi təsirini göstərir. Ana və ya ata ikinci evliliyə başlayırsa, o evindəki uşağı psixoloji cəhətdən buna hazırlamalıdır. İlk öncə evə gələcək ikinci valideyn yeniyetmə ilə dost olmağa çalışmalıdır. Daha sonra münasibətlər öz axarı ilə gedəcək. Yeniyetməni birinci növbədə şəxsiyyət kimi qəbul eləmək lazımdır. Valideyn diqqət eləməlidir, o uşaq deyil, o yeniyetmədir, ona şəxsiyyət kimi qiymət verilməsini istəyir, dəyər verilməsini istəyir, onun bir insan kimi qəbul edilməsini istəyir. Yeniyetmə bunu evdən ala bilmədiyi təqdirdə artıq cəmiyyətə qaçır, təhsildən uzaqlaşır və həyatın, belə deyək, fani olması, pis olması haqqında bir düşüncə formalaşır bunda. Psixoloq məsləhət görür ki, valideynlər övladlarının hər dəqiqəsi ilə maraqlansın, amma bunu ona hiss etdirərək, narahat edəcək şəkli yox, ona etibar edərək yeniyetmənin inamını qazanmaq yolu ilə. Ən əsası, övladını tərbiyə etmək istəyən valideyn ilk öncə özünü tərbiyədən başlamalıdır. Bunu da Elnur Rüstəmov deyir. Sosioloq Əhməd Qəşəmoğlu da nəzarsız qalan düzgün tərbiyə olmayaraq evdən qaçan uşaqların gələcəkdə ictimaiyyət üçün təhlükə mənbəyi olduğunu bildirdi. Bugün evdən qaçan uşaq 50 il bundan qabaq ki, qaçan uşaq kimi eyni cəmiyyətə düşmür. Bugünkü cəmiyyət daha təhlükəlidir və həmin sosial təbəqənin cəmiyyət üçün çox təhlükəli formalaşmasında yəni böyük rol oynaya bilər. İnsanları təhlükəli yola yönəldənlər çoxalıb. Bunları lap belə terrorçu deyirik, terrorçu ilə yönəltməkdən, lazım olmayan dini sektorlara yönəltməkdən, uğru aləminə yönəltməkdən yəni bağlı çoxlu burulğanlar yaranıb. Odur ki, övladınızın gələcək həyatını puç etməyin. Sizin ki, onun günəşli sabahını təmin edəcək əlinizdə böyük imkanlarınız var.